Göyçəydə sel fəsadlara səbəb olub, bir neçə kənddə yaşayış evləri yararsız hala düşüb, sel yollara, elektrik və rabitə xətlərinə, təsərrüfatlara, bostan sahələrinə, meyvə ağaclarına da ciddi zərər vurub. Fəsadların aradan qaldırılması istiqamətində işlər görülür. Nəvələrim çığırır ki, sel güclənir, gəlin qaçaq, çıxa bilmədik. Oğlum birinci uşaqlarını apardı, mən qaldım. Təzdən məni götürəndə sel aldı, buraya qapını almışdı da, qapıları bağlaya bilmədik. Sel keçəndən sonra gəldi ki, bütün əşyalar hamı batdı, heç nəyimiz yoxdur, bircə öz canımızı çıxartmışıq. Bir neçə gün öncə Göyçaya gələn sel sakinləri çətin vəziyyətə salıb. Rayonun Qaraməryəm kəndindəki bəzi evlər yaşayış üçün yararsız haldadır. Yağan güclü leysan xarakterli yağışlardan sonra gələn sel sularının fəsadları bu gün də qalmaqdadır. Belə ki, evlərə dolan lil qatı otaqlardakı olan bütün əşyaları yararsız vəziyyətə salıb. Evdə yaşamaq mümkün olmadığından sakinlər məcburən qonşuların həyətində gecələməli olurlar. Bütün yataq otağımız, qonaq otağımız, mətbəximiz, bütün mebellərim, həyatımız, töyüx cücəm, hündüşqam, taxılım, bütün hamısı belə. Valla burada yaşamaq mümkün deyil. Heç bir yerdən də hələ yardım yoxdur. Axşamdan gedirik, qonşularda məskunlaşırıq. Valla olmur, qonşularda adam sığınacaq kimi qalır. Sağ olsunları yardım eləyirlər, amma yox, valla gedib qonşuda qalmaq mümkün deyil. Sel suları fərdi evlərlə yanaşı yardımcı tikililəri, saxlanıcı yerlərini, zirzəmiləri, meyvə ağaclarını və bostan sahələrini yararsız hala salıb. Yaşayış massivinə gedən körpü də uçub, bu səbəbdən nəqliyyatın hərəkətində çətinlik yaranıb. Rayonun aşağı Qaraməryəm kəndində də selin yaratdığı problemlər hələ də qalır. İki körpümüz üstü, bir hal-hazırda bərpadadır, birinin üstündə iş etmir. Üç gündür çətinliyimiz odur ki, nə kəndimizə, nə qaz gəlir, nə də su gəlir. Göyçay Rayon Fövqəladə Hallar Komissiyasından verilən məlumata görə, sel səbəbindən rayonun 5 kəndində yararsız vəziyyətə düşən rabitə və elektrik naqilləri, o cümlədən dirəklər bərpa edilib. Bəzi ərazilərdə qaz və su təsərrüfatının bərpası işləri görülür. Eyni zamanda aşağı Qaraməryəm kəndində selin dağıtdığı körpülərdən biri daxili imkanlar hesabına bərpa edilir. O ki, qaldı yuxarı Qaraməryəm kəndində çətin vəziyyətdə qalan sakinlərin durumuna. Seldən ziyan çəkən əsasən iki ailə, onların evləri yaşamağa yaramır. Ona görə də biz aidiyyəti qurumlar qarşısında məsələ qaldırmışıq. Onlara heç olmasa iki ədəd vaqonun verilməsi, təmin olunması ki, orada onlar deməli, yaşaya bilsinlər. Hazırda kəndlərə dəyən ziyanın miqdarı hesablanır. Xatırladaq ki, bir neçə gün əvvəl bölgəyə yağan güclü yağışdan sonra yaranan sel suları Göyçayan Yekəxana, yuxarı və aşağı Qaraməryəm və Qarayazı kəndlərində olan yollara, elektrik və rabitə təsərrüfatına zərər vurub. Rəşad Rəşidov, Tərlan Salahov, Aysən Ələkbərova, İTV Xəbər, Göyçay.